Karakter düz gəlmədi. Mən diqqətsiz biri kimi təqdim olundum. Ola bilər fikrim işimə qarışıb. Qarşı tərəfə də bu mövzuda haqq verdim. Ayrılıq qərarını nişanlım verdi. O təklif etdi, mən də razılaşdım. Bu sözləri Lentazın canlı yayımında müğənni Talib Tale deyib. O nişanın pozulmasından danışıb. Müğənni bildirib ki, ayrılıq qərarını ex nişanlısı verib. İstəyirəm nişanlım olacaq kəs sosial şəbəkədən çox az istifadə etsin. Geyiminə mütləq fikir verməlidir. Qısqancıq lazımdır, amma onun da həddi var. Mən bir kəlmə dedim yox, mənə inanmalıdır.